hardanmı Bakıya bu qədər bulaq suyu gətirilir? Hardan və necə? Məhz bu sual bir sıra iddialara səbəb olur. Məsələn, bu suların filtrdən keçirilmiş adi kran suyu olduğu ilə bağlı fikirlər tez-tez səslənməkdədir. Hərdən axşam saatlarında çağrılmamış qonaq kimi anidən qapınızı döyən filtr mütəxəssisləri də istifadə etdiyiniz suyun tərkibini yoxlamağı təklif edəndə və suyun heç bir standarta cavab vermədiyini deyəndə mat-məəttəl qalırsınız. Bu sular hansı əsasla təmiz bulaq, təmiz quyu suyu adı ilə satılır? Aidiyyatı qurumlar bu prosesə necə nəzarət edir? Növbəti sujetimizdə. Bulaq suyu, təbii mineral su, quyu suyu və s. adları nə qədər cəlb edici olsa da əksəriyyətimiz tərkibindən xəbərsizdik. Söhbət gündəlik istifadə etdiyimiz qablaşdırılmış içməli sulardan gedir. Hazırlanma prosesi tam açıqlanmadığından heç kəs zəmanət vermir ki, hansı su tənzimlənib, hansı birbaşa krantdan götürülüb. Aidiyyatı şirkətlərlə əlaqə saxlayıb bu suala cavab almağa çalışsaq da, əksəriyyəti nə açıqlama verdi, nə də çəkilişə razı oldu. Lakin uzun illərdir fəaliyyət göstərən su şirkətlərindən yalnız biri qablaşdırılan içməli su istehlakı hansı səviyyədə olduğuna aydınlıq gətirdi. Elə sular çıxır ki, mən onların hesablarını da bilmirəm. Bunlar hardan gəlir? Biri yazır Gədəbəydən, biri yazır Qaxdan, biri yazır Şamaxıdan, hardan? Mən əvvəl başlayanda Xaçmaz rayonunun Susay kəndi var. Susay kəndi. 10 il oradan gətirmişəm. Su təmizlənib içməli vəziyyətə gəlməsi üçün bir sıra proseslərdən, o cümlədən filtrlərdən, ultrabənövşəyi lampadan keçməlidir. Bəs sual yaranır, Azərbaycanda təbii içməli suların həcmi bütün istehlakçılara çatacaq qədərdimi? Hər hansı bir rayonda, deyək ki, həmən suların suyunu çıxardırlar və yaxud da həmən suyun mənbəyini oradan götürürlər, onu bulaq adlandıra bilərlər. Adlandırma mümkündür. Açığı o qədər o sularda həcm olmur. O suların həcmi daha az olur, daha limitli olur. Yəni, bu qədər bütün Azərbaycana və yaxud da ki, müştərilərə çatacaq qədər o qədər həcmdə su olunur. Mütəxəssislər hesab edir ki, sular mineral tərkibinə görə bütün istehlakçıların tələbini ödəmir. İstehsal zamanı suyun tərkibi fiziki, kimyəvi və mikrobioloji baxımdan yoxlanılır ki, bu sınaqdan keçəndən sonra su qablaşdırmaya gedir. Suyun tərkibində götürülən kriteriya, suyun təmiz olması təbii ki, mikrobioloji faktoru və digər tərəfdən pH dəyəridir ki, suyun pH dəyəri, təqribən saf suyun pH dəyəri 7 olmalıdır və ya 7-yə yaxın olmalıdır. Daha sonra bütün bu dəyərlər ölçüldükdən sonra su paketlənmə prosesinə gedir. O ki, qaldı həmin müəssisələrə nəzarət edilməsinə, bu mütəmadə aparılan monitorinqlər sayəsində mümkün olur. Qanunvericiyə əsasən də həmin məsələlə daim profilaktik tədbirlər həyata keçirilir və Qida Təhlükəsizliyi Agentliyi mütəxəssisləri tərəfindən təsdiq edilmiş monitorinq planlarına uyğun olaraq təmadə olaraq həm ticarət məsələlərindən, həm məsələlərin istehsal məsələlərindən nümunələr götürülərək analizlər aparılır. Monitorinqlər zamanı götürülmüş nümunələrdə uyğunsuzluqlar aşkar olunduğu təqdirdə həm məsələlərlə bağlı, həm inzibati tədbirlər və fəaliyyətinin hətta dayandırılmasına bağlı qərarlar da qəbul edilir. Qablaşdırma qida və digər məhsulların təhlükəsiz şəraitdə saxlanılmasında çox vacibdir. Bəzən iri marketlərin qarşısında saatlarla saxlanılan plastik qablardakı içməli sular hətta zəhərlənməyə səbəb olur. Plastikdə olan bisfenol A maddəsi orada reaksiya yürür suyun içərisində və bu da zəhərlənməyə qədər gətirib çıxarda bilər. Ona görə də plastik qablarda olan sular günəş işığına məruz qalmamalıdır. Yəni, buna diqqət edilməlidir. Ondan sonra suların saxlama şəraiti çox vacibdir ki, sular doğru, düzgün şəraitdə, rəflərdə və yaxud da ki, evlərdə saxlanılarsa, bu da insan orqanizmini bir çox problemlərdən, zəhərlənmələrdən və başqa problemlərdən qoruya bilər. Həmin qablaşdırılmış içməli suların üzərində məsələnin adı, ünvanı, çəkisi, qablaşdırma tarixi, son istifadə müddəti, saxlama şəraiti və digər məlumatlar öz əksini tapmalıdır. Xüsusən yay aylarında müşahidə olunur ki, bu cür sular həm daşınarkən, həm saxlanılarkən onların saxlama şəraiti gözlənilmir. Belə ki, siz də yəqin rast gəlirsiniz, dükanların, mağazaların qarşısında birbaşa günəş şüaları altında saxlanılması bu suyun keyfiyyətinə, təhlükəsizliyinə birbaşa təsir edən amillərdədir. Həyat mənbəyi olan su təbiətdən evimizə qədər neçə mərhələdən keçib gəlir, lakin tam əmin ola bilmirik ki, pul verib aldığımız su həqiqətən təmizdir, yoxsa elə kran suyudur. Bu isə qalır istehsalçının vicdanına və aidiyyatı qurumların nəzarəti gücləndirməsinə.